Salam, bugünkü Azərbaycan tarixi fəndindən mövzumuz Rəvvadilər dövləti olacaq. Dərsi dinləyək. Salarların hakimiyyətinin zəifləməsindən istifadə edərək qüvvətlənən iri feodal nəsillərindən biri də Rəvvadilərdir. Rəvvadilər Azərbaycanda Ərəb əsarətinə qarşı mübarizə aparıb müstəqilliyə can atan iri feodal nəslindən olan hakimlər idilər. Bu sülalənin soykökü qədim ərəb nəsillərindən birinə bağlanır. Ərəb işğalları dövründə Bəsirədən, Kufədən köçüb Təbriz, Əhər, Marağa və Qaradağ ərazilərində məskunlaşan ərəb nəsillərindən biri də Əzdilər olmuşdur. Əzdilər nəslinin banisi Yəmənli, Əl-Rəvvad, Əl-Əzdi hesab olunur. Başqa ərəb nəsilləri kimi Rəvvadilər də yerli xalqla qaynayıb qarışırlar. Onların yaratdığı Rəvvadi əmirliyi Azərbaycanın cənubunda yarım müstəqil feodal dövlətinə çevrilir. Bu əmirlik Rəvvadi əmri Əbülhicanın dövründə daha da müstəqilləşir. Onun idarə etdiyi Təbriz, Əhər və Marağa torpaqları yeni bir Azərbaycan dövlətinin yaranması üçün siyasi mərkəzə çevrilir. Əbülhicca 981-ci ildə Ərdəbilə yürüş edərək Salarilər dövlətinin varlığına son qoyur. Yeni Azərbaycan dövləti olan Rəvvadilər dövlətinin əsası qoyulur. Rəvvadilər qəti olaraq Azərbaycanın cənub torpaqlarını öz hakimiyyətləri altında birləşdirirlər. Onların hərbi qüvvələri Muğana yürüş edərək Muğan hakimini özlərinə tabi edir. Paytaxtı Təbriz olan bu dövlət 1065-ci ilə qədər mövcud olur. Azərbaycanın mühüm ticarət yollarını özündə birləşdirən və beynəlxalq kərvan yollarının qovşağında yerləşən Təbriz ən iri şəhərə çevrilir. Rəvvadilərin dövründə bu şəhərdə bir çox məşhur sənətkar, şair yaşayıb yaradır. Onlardan biri də görkəmli Azərbaycan şairi Qətran Təbrizidir. Burada tikilən məscidlər, möhtəşəm saraylar, kərvansaralar Təbrizə gələn səyyahları və tacirləri valeh edir. Siyasi mərkəz olmaqla yanaşı Təbriz həm də elm-mədəniyyət mərkəzi halına gəlir. Rəvvadilərin hakimiyyəti dövründə Azərbaycanda Oğuz türklərinin mövqeyi daha da möhkəmlənir. 1028-ci ildə Qəznəvi hökmdarı Sultan Mahmud Qəznəvinin Xorasan Oğuzlarına vurduğu ağır zərbədən sonra təqribən 2000 Oğuz ailəsi Azərbaycana köç edir. Bu dövrdə Rəvvadilər dövlətinin hökmdarı 1025-1059-cu illərdə hakimiyyətdə olmuş Vəhsudan idi. Vəhsudanın icazəsi ilə Azərbaycana köçən Oğuzlar burada məskən salaraq öz soydaşları olan Azərbaycan türklərinə qarışırlar. Bundan sonra Azərbaycan ərazisinə Oğuz tayfalarının yeni-yeni axınları başlayır. Bizans imperiyasına və bu xristiyan dövlətinin dəstəklədiyi erməni-gürcü feodallarının təcavüzünə qarşı mübarizə aparan Azərbaycan türklərinin mövqeyi daha da qüvvətlənir. Rəvvadilər dövlətini idarə edən hakim sülalə tarixdə əvvəl Rəvvadilər, sonralar Əhmədilər, yaxud Axsungurilər adı ilə tanınır. Bu sülalənin hakimiyyətini əsasən 3 mərhələyə bölmək olar. Birinci mərhələ Ərəb hakimiyyəti dövründən başlayıb Əbülhicanın hakimiyyətinə qədər olan dövrü əhatə edir. İkinci mərhələ 981-ci ildə Əbülhicanın hakimiyyəti ilə başlayır və ikinci Məmunun hakimiyyətinin sonuna 1065-ci ilə qədər davam edir. Bu mərhələdə Rəvvadilər dövlətinin ərazisi genişlənir, Salarilərin əlində olan Azərbaycan torpaqları da Rəvvadilərin hakimiyyəti altına keçir. Bir müddətdən sonra Azərbaycan Səlcuqlar tərəfindən tutulur və Rəvvadilərin siyasi hakimiyyəti tamamilə ləğv edilir. Üçüncü mərhələ 12-ci əsrin əvvəlində Əhmədilərin hakimiyyəti ilə başlayır. Lakin Əhmədilərin hakimiyyəti yalnız Marağa və Gülsurə vilayətlərini əhatə edir və Axsungurilər adlanan bu sülalənin Marağa hakimliyi öz varlığını 1225-ci ilə qədər, yəni Xarəzmşah Cəlaləddinin Azərbaycana yürüşünə dək saxlayır. İndi artıq test tapşırığının əlinə keçək. Test tapşırığı nömrə 1. Birinci sualda Bəsirə və Kufənin bəzi ərəb tayfaları Azərbaycanın cənub bölgələrində o cümlədən Ərdəbildə məskunlaşmışdılar Xəlifə Əlinin devrində. İkinci sualda Oğuz türklərinin Azərbaycanda mövqeyi xeyli gücləndi. Məlumunuz olsun ki, bu Rəvvadilər devrində 1028-ci ildə 2000 türk ailəsi Mahmud Qəznəvi deməli sultana məğlub olan türklər Orta Asiyada məcburi şəkildə deməli Vaxsudana müraciət edirlər və onların bu Rəvvadi dövlətinin ərazisində yerləşməsinə etiraz etmir. Həm də məqsəd ondan ibarət idi ki, Bizans və İberiya ermənilərə qarşı, belə deyək ki, işğalçılara qarşı türk döyüşçülərindən də istifadə etsinlər. Üçüncü sualda Rəvvadilər dövlətinin meydana
gəlməsində neçə il sonra Bağdat xilafəti süqut etdi? Bəli. Burada hesablamalar bizə A bəndinin doğru olduğunu deyir. 4 deməli 9-cu əsrin ikinci yarısı 11-ci əsrdə Azərbaycandakı feodal dövlətlərini idarə edən ərəb mənşəli sülalələr. Və bu sülalələrin deməli 9-cu 11-ci əsrdəki bir aralıqda olduğunu nəzərə alıb və mənşələrini nəzərə alıb biz burada 4-də deməli C variantını seçəcəyik. Yəni rəvvadilər və məziyyədilər. 5-ci sualda Salari və Rəvvadi dövlətlərini bir-birinə yaxınlaşdıran əsas amil soruşulur. Və burada 5-ci sualda hər ikisinin paytaxtının Təbriz, hər ikisinin əsasının Türk, hər ikisinin əsası. Bəli, hər ikisi Araz çayından cənubda olan bir əsasən bölgələri yaranması bura təsadüf edir və burada 5-ci sualda biz D variantını seçirik. 6-cı suala baxırıq. Rəvvadilərin paytaxtı Ərdəbildən Təbrizə köçürülməsinin səbəbi nə ilə izah olunurdu? Və biz variantları gözdən keçirdikdə burada 6-cı sualda Təbrizin bütün Azərbaycan torpaqlarının iqtisadi, siyasi və mədəni baxımından birləşməsi üçün çox əlverişli coğrafi mövqeyi doğru cavab üçün bizim tərəfimizdən seçilir. 7-ci sualımız 8-ci əsrin yəni sonlarında Azərbaycanın cənubunda yarım müstəqil feodal dövlətinə çevrilmişdi. Və 7-ci sualda biz Rəvvadi əmirliyini seçəcəyik. Bəli. 8-ci suala müraciət edirik. Rəvvadilər dövləti Sacilər dövlətindən neçə il sonra yaranmışdır? Nəzərə alsaq ki, deməli Sacilər dövlətinin yaranma tarixi təsadüf edir 879-cu ilə Rəvvadilər dövlətinin yaranışı 981-ci ilə və arada bir-birindən çıxdıqda 102 il fərq verir. Bəli. Daha sonra uyğunluğu müəyyən etməliyik. Muğam hakimliyini özünə asıl vəziyyətə saldı. Tiflis və Kaxetiyanı ələ keçirdilər. Lahicanşahlığı birləşdirdilər özlərinə. Bunlar müvafiq olaraq hansılarına uyğundur. Deməli, burada biz 9-da sacilərin Tiflis və Kaxetiyanı ələ keçirdiyini bilirik və daha sonra Rəvvadilərin Muğan hakimini də özlərini nasıl vəzifə saldığını qeyd etsək, Şirvanşahların da Lahican şahlığı birləşdirməsini cavab burada B variantı alınır. Və nəhayət sonuncu, 10-cu sual. Uyğunluq pozulub hansı variantda? Səlalilərin deməli məğlub etdilər yazıbdır. Rəvvadilər. Sonra yazıb 2000 Oğuz ailəsi Azərbaycan köçürülməsinə razılıq verdi Vəhsudan. Bəli. Verdi.
El-Revvat. Burada nasub idi. Ərzlər nəslinə. Paytaxtı Ərdəbildən Təbrizə köçürdülər. Salarilər. Burada deməli qanun uyğunluğu pozulubdur. D variantında. Paytaxtın köçürülməsi bu vadilərin yəni burada vaxtında olubdu. Burada ki 2000 ailənin köçürülməsi Vasudan tərəfindən icazə verilmişdi. Daha sonra ölkənin iqtisadi mərkəz kimi deməli Təbrizə köçürülməsi oranın iqtisadi olaraq mövqeyinin müstəsna əhəmiyyəti ilə bağlı idi. Çünki şəhər yolların kəsişməsində eyni zamanda əsas şərqlə qərbi birləşdirən karvan yollarının kəsişməsində yerləşirdi və eyni zamanda bu Aralıq dənizi, Qara dəniz istiqamətində deməli olan əlaqələrdə də çox aktiv iştirak edirdi. Bu cavab burada D variantıdır. İndi cavabları yoxlayaq. Görək cavabımız nə olacaq. Deməli, səhv cavab yoxdur. Doğru cavabların sayı 10-dur. Beləliklə, bugünə dərsimiz bu qədər. Gələn dərslərə qədər çox sağ olun. Kanala abunə olun.